Nadir Sayvar çıxışında bu mükafatı 2022-ci il etirazları zamanı İran hökuməti tərəfindən öldürülən gənc qızlara həsr edərək deyib, bu mükafat mənim deyil, 17-22 yaşlı qızlara məxsusdur. Onlar küçələrdə döyüşdülər və 1500 nəfər öldürüldü. Azərbaycanlı rejissor Şahid adlı filmi Venesiya Film Festivalında dünya premyerasında genişlənmiş üfüqlər kateqoriyası üzrə tamaşaçıların seçimi mükafatına layiq görüb. İran İslam Respublikasının sərt qanunlarına əməl edilmədən və hicabsız qadın aktyorların iştirakı ilə çəkilmiş bu film İranda xalqın ağır həyat şəraitindən və hökumətin təzyiqlərinə qarşı mübarizəsindən bəhs edir.